keçirilməsinə baxmayaraq nə olacaq? İctimai televiziyada baxa biləcəksiniz, izləyə biləcəksiniz. Canlı olaraq bütün oyunları izləyəcəksiniz və bütün azarkeşlər bir ay boyunca futbol bayramı eləyəcəklər. Bizim ölkəmizdə də futbol azarkeşləri yetəri qədərdir, hətta çoxdur deyərdim. Onlar üçün böyük bir bayramdır, çünki ictimai televiziya bu bayramı sizin evinizə qədər daşıyacaq. Əsas odur ki, siz bizə sarı gələsiniz. Və bir məqam da var ki, Anur, orada iştirak edən oyunçular, futbolçular nə vaxtsa sıfırdan başlayıblar. Elə bəzən deyirik, məhlə, küçə futbolu, bax, elə hər şey oradan başlayır. Elə dünyaca tanınmış Pele olsun, o özü elə o küçə futbolundan başlayır. Ronaldo olsun, digərləri, hamısı da hamısı, yəni hamısının bir hekayəsi var. Əsas odur onlara dəstək olan, onlara lazımı köməkliyi göstərən müəllim olsun. Onları motivə eləyən. Elə müəllimlərimiz var, hazırda da onlardan biri studiyamızdadır. İmişlidən olan fiziki tərbiyə müəllimi Anar İsmailzadə gənc bir müəllimdir və bu səhər birbaşa İmişlidən bizim efrimizə gəlib. Yəni, İmişlidən birbaşa studiyaya gəlib, buna görə ayrıca təşəkkür. Anar, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Bəzən müraciət eləndə müəllim deyirik, amma siz Anar müəllim deyə bilərik də, yəni peşəniz budur. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Birbaşa İmişlidən gəlmişəm və şagirdlərimin salamını gətirmişəm hər birinizə. Ay, nə gözəl. Sağ olun. Əminik ki, onlar bizi izləyirlər. Biz də hamısını salamlayırıq buradan. Bilməm, dərs saatıdır yoxsa yox, amma biz buradan salamlarımızı onlara da çatdırırıq. Və etiraf edək ki, Anar müəllimin vasitəsilə biz sizi sosial şəbəkədən görmüşük, tanımışıq. Anar müəllimlə biz başlayaq ondan ki, sizin bu idmanı olan sevginiz, yəni bu fənnə olan sevginiz həqiqətən də göz qarşısındadır. Birinci ondan başlayaq, çünki sizin də təhsil həyatınız olub, Bakıda oxumusunuz və s. sonra getmişsiniz. Yəni, qısa olaraq bir dənə o yola nəzər salaq, sonra isə biz digər məqamları soruşacaq. İdmanı olan sevgim, mənim atam da fiziki tərbiyyə müəllimidir, elə oradan qaynaqlanır. Ta əvvələ gidəndə görürük ki, məsələn, orada bizim kənd həyatında yaşayırıq. Biraz çətinliklərimiz oldu idmanla bağlı. Rayonda yerləşən klublara gedib məşq eləyə bilmirdik hər dəfə. Yol xərcləri var idi, digər məsələlər var idi. Bunu biz eləyə bilmirdik, amma çox böyük maraq var idi. Yəni, oradan qaynaqlandı ki, mən uşaqları sevim, idmanı sevim və onlara bu cür dərsləri tədris eləyim. Və çox sevirəm fənnimi, ixtisasımı çox sevirəm. Bundan bağlı da nə qədər isəniz danışa bilərəm. Əslində, sizin sevginiz hiss olunur. Yəni, bunu ötürə bilirsiniz. Biz sosial şəbəkə vasitəsilə sizin dərslərinizə belə, necə deyirlər, qiyabi də olsa, tamaşaçı olmuşuq, izləmişik. Necə motivə edirsiniz uşaqları? Hətta o deyir sizə şəraitsizlik. Əslində, bu işini sevməyənlər üçün bir bəhanədir deyə bilərik. Çünki mən görmüşəm videolarda ki, necə o futbol meydançasında qazırsınız, uşaqlarla bir yerdə nəyəsə. Hazırda görüntülər, kilib pəncərədə də yenidən rejissorumuz təqdim eləsə, biz görəcəyik, baxın, bizim balaca gələcəyin futbol ulduzları da olar. Biraz danışaq. Onları sosial şəbəkələrdə paylaşırız. Yəni, fənnə, işə sevgi olur o öz yerində, amma siz paylaşımdan digərlərin də diqqətini cəlb edəsiniz bu işə. İstərdim ki, o paylaşımların ideyasından danışaq. İdeyanı ilk öncə paylaşanda düşünmürdük ki, buralara qədər gəlb çıxacaq, yəni bu qədər məşğul olacaq uşaqlarla. Düzdür, ilk əvvəllərdə biraz baxırdıq, şəraitsiz mühit idi, videolarımızda gözlənilən effekti vermirdi. Amma buna baxmayaraq, bunun davamını eləyiksə, insanlar cəmiyyət alışdı və bunu bizdən artıq tələb edirlər ki, dərslərimizə nə isə paylaşıq, nə isə görüntüləri təqdim eləyək. Bu uşaqları məşhurlaşdırmaq onlar üçün özü bir motivasiyadır. Yəni, onlar özlərin böyük ulduz futbolçular kimi hiss edirlər. Hətta sosial şəbəkələrdə onları görüb kənd mühitində, kənd həyatında, rayonda sən həmin futbolçusan, sən həmin şagirdsən, sən həmin uşaq sanki topu qapıya vurdun, yaxşı qol vurmuşsan, neynəmsən, o kimi ifadələr səsləndirirlər və o uşaqlar gəlib mənə deyəndə... Deməli, başda ulduzdurlar yəni, aləqə şey. Və bu uşaqlar gəlib mənə deyəndə ki, məlim, filan kəs məni gördü, filan adam məni gördü ki, və belə xoş sözlər dedi haqqımda, bu məni çox xoşbəxt edir, sevindirdi və bu uğurlara mövzim də sevinirəm, onlar da sevinir və cəmiyyətdə bir nümunə olmaq lazımdır. Düşünürəm ki, bu paylaşımlar həmin yönlə istiqamətləri. Mən etiraf edəcəm, mən sizi Facebookda ilk dəfə gördüm. Yəni, Facebookda dostluğumda təbii ki, nə qədər müəllim ola bilər olsun. Amma siz bir interaktiv şəkildə bu fənni keçirsiniz və məndə maraq yarandı. Etiraf edək, Anur, idman dərsindən biz çox vaxt düşünmüşük ki, qaçaq, nəsə edək, tam idmanla məşğul olmamışıq. Məlim, formam evdə qalıb. Evdə qalıb, bugün mən məşq edə bilməyəcəm. Amma siz o fənnə o qədər yenidən sevgi yaradırsınız ki, insan deyir ki, kaş belə olaydı, kaş biz də bunu edərdik, belə edərdik. Yəni, interaktiv şəkildə siz onlarla həm dərs keçirsiniz, həm video paylaşırsınız, hamının marağına da səbəb olur. Doğru. Bu uşaqları ilk növbədə sevgimlə irəli gəlir ki, mən onları çox istəyirəm, onlar bizim doğmamızdır və uşaqlarla paralel fənnimi də çox sevirəm, dərs keçdiyi fənni.
ən müasir üsullarla, metodlarla çalışıram ki, uşaqlara tədris edeyim. Və burada əsasən kinestetik hərəkətlərlə bağlı öyrənmə metodlarından istifadə edirik ki, uşaqlar daha çox aktiv olmağı nədir, istəyirlər, arzuyurlar. Bəli, məsələn, nədir? Uşaqların hamısı, uşaqlar yox, elə böyüklər də, yaşlı nəsil də bu günlər futbola baxır, elə futboldan da aşırdıq. Hər kəs futbolu sevir, hər kəs idmanı sevir. Uşaqdan böyüyə futbol yaxud da idman oyunları insanların marağına səbəb olur. Və uşaqlar da bu həyatın, bu şəxsiyyətlərin bir parçasıdır və onlar üçün də daha böyük marağa səbəb olur ki, oynasınlar, hərəkətdə olsunlar. Ümumiyyətlə, fiziki tərbiyyə digər ortalama 20-yə yaxın fən var. O 20-yə yaxın fənin içərisində birbaşa hərəkətlə əlaqəli olan elə fiziki tərbiyyədir ki, uşaqlar burada həftənin digər günlərində, digər dərs saatlarında əyləşərək, oturaraq oxuduqlarını, öyrəndiklərini artıq bir onlarda gərginlik halına gəlir, yorğunluq halına gəlir zihni olaraq və bu stresi, bu yorğunluğu fiziki tərbiyyə dərslərinə çıxarırlar və biz o oyunlarla onu qarşılayanda daha maraqlı, daha şən olur. Əslində siz deyirsiniz fiziki tərbiyyə, mən elə dünən bir video mənim qabağıma çıxdı, bununla bağlı bir mütəxəssis danışırdı, xarici bir nümayəndə idi. Mənə elə maraqlı gəldi ki, deyirsiniz, bilirsiniz ki, uşağınızın hoppanma, tullanmaq vərdişi ilə onun gələcəkdə dərs öyrənmək gücünün nə qədər əlaqəsi var. Yəni, yaşına uyğun tullanmağı bacarmayan uşaq sonradan deyir, dərsi qavramada da müəyyən çətinliklər yaşaya bilər. O motorika deyirik, onun inkişafı deyirik, nə qədər bir-birinə əlaqəlidir. Yəni, ona görə deyirlər də, sağlam bədəndə sağlam ruh olur. Birinci, fiziki olaraq uşaqlar sağlam böyüməlidir ki, sonradan o dərslərində də böyük uğurlar qazanan Eyni zamanda fiziki tərbiyyə həm də tam hərəkətlərlə yox, eyni zamanda bizim emosional fəaliyyətimizlə bağlıdır. Məsələn, digər bir fənlərdən misal seçək. Bir misalda çalışmanı həll edən uşaq nə qədər sevinə bilər? Amma burada qol vuran uşaq, qalib gələn uşaq çılğınlıq eləyir, bəzən göz yaşlarını saxlaya bilmir. Eyni zamanda məğlub olan şagirdlər o qədər ağlayırlar, ürəkdən belə məyus olurlar ki, amma digər məsələn fənlərdə bir misalı səhv yazan uşaq düşünmürəm o qədər məyus olsun. Burada isə tam emosionallıq fəaliyyətlə bağlıdır. Onların o emosional durumunu da görüb, bir daha onlara salamlarımızı çatdırıq, uğurlar diləyirik. Gələcəyin ulduzlar, biz sizi tanıyırıq, sevirik, salamlayırıq. Çoxu deyə bilərik ki, ola bilər müvəqqəti bir sevgidir, amma siz fənninizi o qədər sevirsiniz ki, hətta bununla bağlı bir assosiasiyanız da var və orada da işlər davam edir, orada da müəyyən maraq doğuran məqamlar var, bununla da bağlı paylaşımları görürük. Sərin belə o barədə danışasınız. Mən eyni zamanda Gənz Müəllimlər Assosiasiyasının idarə heyətində yer alıram və bizim Gənz Fiziki Tərbiyyə Müəllimləri Birliyimiz də var, digər birliklərimiz də var fənlərlə bağlı, Fizika Müəllimləri Birliyi, Xarici Dil Müəllimləri Birliyi, eyni zamanda Fiziki Tərbiyyə Müəllimləri Birliyinin sədri mənəm. Biz orada fiziki tərbiyyə müəllimlərini motivə edən bir neçə paylaşımlar edirik və bu atdığımız addımlar, məsələn, keçirdiyimiz tədbirlər, istər paytaxtda, digər bölgələrdə olsun, olan hər biri müəllimlərin motivasiya olunmağına və müəllimlərin öz dərslərini interaktiv üsullarla, daha maraqlı üsullarla keçmələrinə səbəb olur. Həmin müəllimlər orada əldə etdikləri məlumatları, bilikləri deyək, artıq dərsləri tətbiq edəndə daha yaxşı, daha interaktiv dərslər alınır. Düşünürəm ki, bu özdə bir faydalıdır. Eyni zamanda həmin birliklər assosiasiya ilə bağlı biz bir neçə addımlar atırıq. Orada yeni işə qəbul olmaq istəyən müəllimlərə qarşı imtihanlar, onların psixoloji testlər və digər sınaqlar təşkil edirik ki, o müəllimlər özləri də tam olaraq buna hazır olsunlar, adaptasiya olsunlar yeni mühitə və onlar üçün hər şey daha maraqlı olsun. Anar mənim, futboldan çox danışdıq əslində, bizim balaca ulduzlarımızdan da danışdıq, onları salamladıq və Avro 2024 artıq sayılı günlər qalıb, 4 gündən sonra başlayır və ictimai televiziyada oyunları yayınlayacaq. Yəqin ki, siz də azərkeş olaraq əyləşəcəksiniz, izləyəcəksiniz, artıq öz şagirdlərinizlə birlikdə və hansısa müzakirələr olacaq, söhbətlər olacaq. Sizin favoritiniz, gözləntiləriniz, proqnozlarınız bir fiziki tərbiyyə müəllimi olar. Həqiqədən maraqlıdır, şagirdlərlə toplaşıb onu müzakirə edirsiniz. Çempionlar Ligası olsun, Millətlər Ligası olsun və digər kubok oyunlarında şagirdlər axşam saatlarında yaxud da günün istənilən saatı vaxtlı oyunları gəlib birbaşa mənə sual verirlər ki, müəllim, orada belə oldu, burada belə bir şeylər oldu, filan komanda qalib gəldi, yaxud da axşam oynanacaqsa səhər artıq sual verirlər ki, hansı komanda qalib gəlmə ehtimalları var və biz bunu hər dərsdə, tənəfüsdə müzakirə edirik artıq, bu bizə bir ənənə halına gəlib. Favori komandamız mənim İngiltərədir, çünki uşaqlıqdan da komandanın azərkeşiyəm və düşünürəm ki, çempion olma ehtimalı 90%-a bərabərdir. Əslində, bookmakerlər də gözləyirlər ki, İngiltərə Avropa çempionu ola bilər. İndi yəqin ki, sizin şagirdlərinizin özünün də sevdiyi ulduzlar var, favoritləri var, hə? Eyni zamanda onlar mənim
bəyəndiyim, mənim fanatı olduğum komandalara baxırlar və onların əksəriyyəti deyilər bu yöndən istiqamətlənirlər ki, yəni bu cür təqlid edirlər bir növ ki, bu komandaları bəyənək, baxaq, onların oyunu izləyək. Çünki müəllimimiz ona baxır. Müəllim sevgisi onlara komanda sevgisində, klub sevgisində səbəb olur. Sayınızı artırırsınız də. Mənə sonda bir sizinlə maraqlıdanlar. Sizin bu qədər sevginiz, şagirdlər də sizə belə hörmətlə, sevginlə yanaşı. Nə vaxtsa onlar bu sevgidən, bu qayğıdan məhrum ola bilərlərmi? Və ya siz bu işdən imtina edib başqa işi yönələ bilərsinizmi? Olma ehtimalları var. Bəlkə də onları nə vaxtsa tərk edib şəhər birliyinə paytaxta gələ bilərəm. Amma düşünürəm ki, həmin şagirdlərdən aralanmaq məni digər şagirdlərə cəlb edəcək. Məndə ümumidir bu sevgi, yəni konkret bir... Yəni bu sevgidən heç bir şagird əslində məhrum olmamalıdır, digərlərdə yararlanmalıdır. Bəli, hər bir şagird bu sevgini təcrübə etdiyi kimi bu aylıqlar da nə vaxtsa təcrübə eləyə bilər. Amma o ehtimaldır, indi bilmirəm nə vaxt olacaq, necə olacaq, onun zamanı... Sənin aldı uğur olsun. O sevgi toxumunu əkir sizə, harada ki əkirsiz, orada o çiçəklənəcək təbii ki və sizin yolunuzu davam eləyənlər artacaq. Təşəkkür edirik. Və bir daha vurğulayaq ki, İmişlidən birbaşa studiyamıza təşrif buyuran fiziki tərbiyə müəllimi Anar İsmayılzadə bizim qonağımız idi. Şagirdlərlə bərabər xeyli maraq doğuracaq videolar paylaşırlar sosial şəbəkədə. Şagirdlərinə də salamlarımızı çatdırırıq.